Salam əziz izləyicilər, taksi fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı qərarlar qəbul edildikdən sonra bir çox suallar ortaya çıxır. İnsanlar belə hesab edir ki, taksilərin sayı azalacaq, bəli azalacaq. Çünki dövlətin də əsas hədəfi bu qədər taksinin olmasının yaratdığı problemləri həll etməkdir. Yəni, lazım oldu, olmadı bu qədər taksi. Bakı şəhəri üçün əlavə yükdür. 70 minə yaxın böyük bir rəqəmdən danışırıq. Və aşağı yuxarı hesablasaq, bir çoxunun avtomobili taksiyə yaramır, bir çoxunun özü taksi sürücüsü olmağa yaramır. Yəni, fiziki durumu, narkoloji vəziyyəti, alkoqoldan istifadəyə marağı və s. psixoloji vəziyyətini də qeyd edə bilərik. Qadınlara, qızlara qarşı əxlaqsız münasibət və s. Yəni, təsadüfü deyil ki, hər ay təxminən vətəndaşların müraciəti əsasında 5-10 arası taksi sürücüsü Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən saxlanılır, məsuliyyətə cəlb olunur ki, nə bilim, əxlaqsız təkliflər edirlər, kobudluq edirlər və s. O baxımdan yəni, bu sənədi yalnız və yalnız müsbət qarşılamaq lazımdır. Düzdür, müəyyən çətinliklər yaradacaq. Biz də təklif edirik ki, bu çətinliklərin qarşısının alınması üçün müəyyən həll yolları olmalıdır. Məsəl üçün, bu həll yolları nədir? Deyək ki, taksi fəaliyyəti ilə məşğul olan sağlam insanlar var ki, həqiqətən bu illərini bu sahəyə həsr edib, normal taksi sürücüsüdür, müştərilər arasında belə deyək də, yaxşı nüfuzu var, heç bir narazılıq olmayıb onunla. Amma yəni, bugün avtomobilinin ili köhnədir, yeniləyə bilmir. Onun üçün güzəşli şərtlərlə imkanlar yaradılmalıdır. Düzdür, bugün elektrik və hibrid avtomobillərə müəyyən güzəşlər var. Amma bu, taksi sürücüsü üçün yenə də çətindir. Çünki il məhdudiyyəti elə qoyulub ki, belə deyək də, yəni, Azərbaycana 10 ildən yuxarı artıq avtomobil gətirilə bilmir. Bu deməkdir ki, məsəl üçün, 2006-nın maşınını sürən adam indi ən azı 2016-nın maşının sürməlidir. 10 il fərq yaranan bir modeli almaq üçün sürücü də təxminən bir 10 il 10 minə qədər əlavə xərc çəkməlidir. Deyək ki, 12 minə, 13 minə aldığı Prius-un 10 il təzəsini almaq istəyirsə və yaxud da Prius-un olmasın, Toyota-nın başqa bir hibrid modeli olsun, Corolla-sı olsun. Yəni, ən az 10 min onun üzərinə pul qoymalıdır. Hələ bu onu 12 minə, 13 minə sata biləcəkmi? Sual da budur. Biz düşünürük ki, bu istiqamətdə müəyyən güzəşlər olmalıdır və bu güzəşlər digər sahələri də əhatə edə bilər. Deyək ki, taksi fəaliyyəti ilə məşğul olduğu üçün vətəndaş müraciət edir, taksi buraxılış kartını və yaxud da lisenziyasını digər sənədlərinə təqdim edir. Ona banklardan güzəşli kreditlər verilə bilər. Bunu da sözsüz ki, aidiyyəti qurumlar öz aralarında tənzimləməlidir. Taksilər üçün duracaqlar yox səviyyəsindədir, çox azdır. Onların yenidən məsələsi gündəmə gəlməlidir ki, yeni taksi duracaqları, taksi parkları olsun. Taksi duracaqlarını zəbt edən digər sürücülərlə mübarizə tədbirləri aparılsın. Yəni, taksilərin üzərinə bu qədər məsuliyyət qoyulursa, onlar üçün şərait yaradılmaq məsələsinə də baxmaq lazımdır. Manatlıq taksilərlə bağlı suallar gəlir. Bəli, manatlıq taksilər də bu qanunun təsir zonasına düşür, təsir dairəsinə düşür. Bunlar buradan kənarda qala bilməzlər. Mütləq onlar da bu qaydalara əməl etməlidirlər. Kimsə işdən çıxıb 1-2 saatlıq taksi sürürdü. Deyək ki, haradasa bir dövlət işində işləyir, maaş qanun eləmir, axşamlar taksi sürür. Onlar da bu qaydalar çərçivəsində işləməlidir. Yeni qaydalara görə hətta rayonlar arası qapıdan adamları yığıb kəndə aparıb həyətində düşürdən, qapısında düşürdən sürücülər var. Onlar da qaydalara artıq əməl etməlidirlər. Yük avtomobilləri ilə bağlı, firma maşınları, kiçik tutumlu yük maşınları, yəni 3,5 tona qədər olanlar, 3,5 tondan 5 tona qədər olanlar. Bax, bu nəqliyyat vasitələrinin hamısı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin qaydaları çərçivəsində sənədlərlə təmin olunmalıdırlar. Fərqlənmə nişanı, lisenziya və digər sənədlər var. Suallar yarandıqda mütləq 141 qaynar xəttinə müraciət edin. Artıq daşınan yüklərlə bağlı mütləq və mütləq biləsiniz ki, elektron cərmələr tətbiq edilir. Yəni, elektron tərəzilər yollarda qurulub və artıq yükləri daşıyan sürücülər bu vasitələrlə aşkarlanır, saxlanılır. Yəni, sizi stasionar postda saxlasalar, artıq ikinci bir yol qalmır, çıxış yolu. Çünki elektron qaydada sizin avtomobilinizin yükü artıq ölçülüb. İctimai nəqliyyatın inkişafına çox böyük diqqət ayrılmalıdır. Paralel şəkildə apara bilmədik, çox təəssüflər olsun ki, bu inkişaf strategiyasını taksilərlə bağlı qərarlar verildi.
parklanma ilə bağlı bu qədər qərarlar verildi, amma ictimai nəqliyyat hələ ki inkişaf etmir. Bu il söz veriblər, yeni avtobuslar gətiriləcək, onların sayı artacaq. Yəni bu avtobuslar da çıxış yolu deyil, metro stansiyalarının sayı artmalıdır. Azərbaycanda da bazen görürük ki 10 ilə bir stansiya tikilir, bu da narahatlıq doğurur. Ona görə mən düşünürəm ki mütləq elə bir strategiya ortaya qoymaq lazımdır ki bütün işlər paralel şəkildə aparılsın. Avtomobil dünyasının qabaqcıl texnologiya sistemi ilə təchiz edilmiş və müasir standartlara cavab verən brendi. Sürətin, komfortun, müasirliyin, eleqantlığın və təkmilliyin vəhdəti. Bu, sizin hər səyahətinizdə özünüzü daha da xüsusi hiss etməyiniz üçündür. Hər səfəriniz yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.